Audit müəssisələrin maliyyə hesabatlarının, əməliyyatlarının və idarəetmə proseslərinin müstəqil və obyektiv şəkildə yoxlanılması deməkdir. Onun əsas məqsədi təşkilatın təqdim etdiyi maliyyə məlumatlarının doğruluğunu, şəffaflığını və qanunvericiliyə uyğunluğunu müəyyənləşdirməkdir. Audit iqtisadiyyatın şəffaflığını, etibarlılığını və sabitliyini təmin edən əsas mexanizmlərdən biridir. Onun əhəmiyyəti bir neçə istiqamətdə özünü göstərir. İnvestor etimadı yaradır. İnvestorlar yalnız dəqiq və etibarlı məlumatlara əsasən qərar verirlər. Audit bu məlumatların düzgünlüyünü təsdiq etməklə investorların bazara inamını artırır. Korrupsiya və maliyyə sui-istifadələrinin qarşısını alır. Auditorlar müəssisənin əməliyyatlarını təhlil etdikcə qanunsuz və səmərəsiz xərclərin aşkarlanması asanlaşır. Bu da iqtisadi mühitdə şəffaflığı möhkəmləndirir. Dövlət büdcəsinə və vergi intizamına müsbət təsir göstərir. Audit nəticəsində müəssisələr vergi öhdəliklərini daha düzgün yerinə yetirirlər. Bu, dövlət gəlirlərinin sabitliyinə xidmət edir. Rəqabət mühitini sağlamlaşdırır. Audit olunmuş şirkətlər bazarda etibar qazanır, haqsız rəqabət halları azalır. Bu da iqtisadiyyatın sağlam və davamlı inkişafına təkan verir. Auditdə rəqabət dedikdə, auditor təşkilatları və sərbəst auditorlar arasında müştəri qazanmaq, xidmət keyfiyyətini artırmaq və etibar qazanmaq uğrunda aparılan qanuni və etik mübarizə başa düşülür. Bu, bazarda şəffaf münasibətlərin, peşəkar inkişafın və keyfiyyətli audit xidmətlərinin əsasını təşkil edir. Rəqabət, auditorları beynəlxalq standartlara uyğun işləməyə, yeni texnologiyalardan istifadə etməyə və müştəri məmnuniyyətini təmin etməyə sövq edir. Beləliklə, sağlam rəqabət təkcə auditorun deyil, bütövlükdə iqtisadi sistemin etibarlılığını gücləndirir. Sağlam rəqabət bir sıra müsbət nəticələr yaradır. Keyfiyyət yüksəlir. Auditorlar daha dəqiq, şəffaf və beynəlxalq standartlara uyğun hesabatlar təqdim etməyə çalışırlar. Qiymətlər sabitləşir. Rəqabət şəraitində bazar dəyərləri real iqtisadi vəziyyətə uyğun formalaşır, dempinq hallarının qarşısı alınır. Müştəri məmnuniyyəti artır. Peşəkar və etibarlı audit xidməti müştəridə etimad yaradır və uzunmüddətli əməkdaşlığa səbəb olur. Peşəkar mühit formalaşır. Auditorlar öz reputasiyalarına daha çox dəyər verir, etik davranışa üstünlük verirlər. Haqsız rəqabət auditorların və ya audit təşkilatlarının etik və hüquqi normaları pozaraq bazarda süni üstünlük qazanmağa çalışmasıdır. Belə hallarda xidmətin keyfiyyəti, şəffaflıq və obyektivlik prinsipləri arxa plana keçir. Bu, təkcə ayrı-ayrı auditorların fəaliyyətinə deyil, ümumilikdə cəmiyyətin audit hesabatlarına olan etimadına da zərbə vurur. Haqsız rəqabət nəticəsində dürüst işləyən auditorlar itkiyə məruz qalır, bazarda inamsızlıq yaranır və audit peşəsinin nüfuzu zədələnir. Audit sahəsində haqsız rəqabətin əsas formaları bunlardır. Qiymət dempinqi. Audit xidmətlərinin bazar dəyərindən çox aşağı qiymətə təklif edilməsi. Bu, qısa müddətdə müştəri cəlb etsə də, uzun müddətli dövrdə keyfiyyətin aşağı düşməsinə və bazarın pozulmasına gətirib çıxarır. Yalançı reklam. Auditor və ya şirkətin öz fəaliyyətini şişirdilmiş, həqiqətə uyğun olmayan formada təqdim etməsi. Məsələn, olmayan beynəlxalq tərəfdaşlıqların və ya ən böyük audit şirkəti kimi statusların reklam edilməsi. Məlumatların sui-istifadəsi, rəqib şirkətlərin müştəri bazasının, kommersiya sirrinin və ya gizli sənədlərinin qeyri-qanuni yolla ələ keçirilməsi və ya istifadə olunması. Etik qayda pozuntuları, icazəsiz fəaliyyət göstərmək, sertifikatsız və təcrübəsiz şəxsləri audit prosesinə cəlb etmək, müstəqillik prinsipinə zidd addımlar atmaq. Bu hallar auditor peşəsinin prinsipləri dürüstlük, obyektivlik, məsuliyyətlik və müstəqilliklə ziddiyyət təşkil edir. Haqsız rəqabət təkcə bir neçə şirkətin problemi deyil. Bu,
İqtisadi təhlükəsizlik məsələsidir. Əsas nəticələr bunlardır. Etimadın azalması. Cəmiyyət və investorlar audit hesabatlarının obyektivlinə şübhə ilə yanaşmağa başlayır. Keyfiyyətin aşağı düşməsi. Xidmətlər sadəcə ucuz olduğu üçün seçilir. Nəticədə peşəkarlıq və məsuliyyət azalır. Peşə nüfuzunun zədələnməsi. Audit peşəsi haqqında mənfi ictimai rəy formalaşır. İqtisadi itkilər, yanlış audit hesabatları əsasında verilən qərarlar, səhv investisiyalar və dövlətin maliyyə itkilərinə səbəb olur. Bu, həm dövlət, həm də auditor cəmiyyətinin birgə məsuliyyətidir. Əsas tədbirlər bunlardır. Auditorların etik davranış qaydalarına ciddi riayət etməsi, audit xidmətləri üçün minimum qiymət hədlərinin müəyyən edilməsi, tədris və maarifləndirmə tədbirlərinin artırılması, haqsız rəqabətlə bağlı şikayət mexanizmlərinin təkmilləşdirilməsi, auditorların fəaliyyətinin nəzarət və monitorinq sistemlərinin gücləndirilməsi. Auditorlar Palatası yalnız nəzarət edən qurum deyil, həm də auditorların mənafeyini qoruyan və auditin inkişafına dəstək verən bir institusiyadır. Auditorlar Palatası audit bazarında sağlam rəqabətin qorunması və peşə etikasının təmin edilməsi istiqamətində mühüm addımlar atır. Etik qaydalara nəzarət edir və pozuntulara qarşı tədbirlər görür, minimum xidmət tariflərini təsdiq edir və dempinqin qarşısını alır, haqsız rəqabətlə bağlı şikayətləri qəbul edir və araşdırır, auditorlar üçün təlimlər, seminarlar və maarifləndirici layihələr həyata keçirir, beynəlxalq təcrübəni öyrənərək milli audit sisteminə tətbiq edir. Audit yalnız rəqəmlər deyil, etimad üzərinə qurulan bir peşədir. Ədalətli və etik rəqabət bu peşənin nüfuzunu qoruyur və iqtisadi sabitliyə xidmət edir. Haqsız rəqabətə qarşı mübarizə hər bir auditorun və hər bir vətəndaşın borcudur. Gəlin, birlikdə şəffaf, dürüst və etibarlı audit mühitini qoruyaq.